Məktəblərdə valideynlərdən pul tələb edilməsi hallarına son qoyulurmu? Deməli, WhatsApp olmasa bu kimi qanunsuz hallar da üzə çıxmayacaq. Əslində, məktəblərdə pul yığılması halları tənzimlənə bilər, amma necə? Bəziləri hesab edir ki, valideynlər hər hansı qayda çərçivəsində övladlarına məktəbdə daha yaxşı şərait yaradılması, onların ekskursiyaya aparılması və bu kimi işlər üçün məktəbə könüllü şəkildə pul iyan edə bilər. Bəziləri isə bu fikri qətiyyətlə rədd edir. Əməkdaşımız Xuraman Məmmədovanın süjetində valideyn məktəb münasibətlərinin tənzimlənməsi yollarından danışılır. Hörmətli müəllimlər, sabah hamı bir nəfər kimi işdə olur və təcili məktəbin, yəni uçuq sökük yerlərini 4-5 gün ərzində təmir eləməliyik. Ona görə sabah hamı bir nəfər kimi 50 manat pul gətirir və şüşələr sınıqda salınacaq, dəhlizlərə biraz əl gəzirmək 4 gündə. Suda haqqı onlar hamısı, yəni ancaq çatdıracaq. Yeni tədris ili başlayan kimi məktəblərdən birinin daha dəqiq Sumqayıt şəhər 32 saylı orta məktəbin direktorunun müəllimlərdən pul tələb etməsi ilə bağlı səs yazısı səs-küyə səbəb oldu. Əslində bu birinci oxşar hal deyil. Üstəlik belə hallar təkcə direktor müəllim deyil, elə müəllim və valideynlər arasında da yaşanır. Sual yaranır. Ümumiyyətlə, valideyn məktəbə pul verməlidirmi? Yaxud hansı hallarda verə bilər? Mütəxəssislərin fikrincə, təhsil müəssisələrində elə çatışmazlıqlar ola bilər ki, onların daha tez həlli məhz valideynlərdən pul yığılması hesabına mümkündür. Təbii ki, könüllü şəkildə. Təcrübə göstərir ki, bunu etmək mümkündür və valideyn məcburiyyət olmadan könüllü şəkildə bir təşkilata üzv olaraq üzvlük haqqı və yaxud da məktəbə bir ianə vəsaitini həyata keçirdə bilər. Amma burada bir detal var ki, bu fəaliyyəti həyata keçirdən qurum və yaxud da rəhbər şəxslər və yaxud da onu icra edən mühasibatlıq bu işi necə təşkil edir? Yəni, onun keyfiyyətli təşkilindən asılıdır və valideyn icmalarının da buna necə nəzarət eləməsi məsələsi şərtdir. Artıq bir sıra məktəblərdə valideyn müəllim assosiasiyaları sayəsində bu problem aradan qalxıb, yığılan vəsait hətta yardım məqsədi ilə xərclənir. Uşaq, valideyn, müəllim bu birliyi ailə kimidir. Necə ki, ailəmizdə öz ailəmizi bərpa etməyə çalışırıq, elə də məktəbimizdə bütün bunların hamısının öhdəsinə bir yerdə, üçlü şəkildə gəlməyə çalışırıq. Bizdə hər şey interbanking sistemindəndir. Yəni, bizdə canlı əldən yığım, dəftər arası, yəni belə bir şeylər yoxdur. Interbanking sistemindən hər bir valideyn özü istərsə bankomatdan belə köçürür. Ondan sonra da biz məktəbin nə işləri var, nə çatışmamazlıqlarımız var, gözləmirik ki, məsələn, dövlət bizə nəsə eləsin. Çünki problemlər başa düşürük. Əgər bizim sinifə bu lazımdırsa, biz onu nə uzadırıq, sırazı konkret məsələni həll eləyirik. Amma məcburi olsun belə ki, məsələn, nəsə bu tətə sən eləməlisən, belə söhbəti yoxdur. Mənim uşağımda problem yaşandı. Ən ağır əməliyyat keçirildi, yəni onurğasından. 37 min manat pul lazım idi əməliyyata, onun 20 min manatı məktəbdən toplanıldı. Məktəblərdə maddi vəsaitin toplanması, xərclənməsi və s. şəffaf olmalıdır. Hər kəs bilməlidir ki, vəsait nəyə və nə qədər xərclənib. Bizim bir çox məktəblərimizdə Sovet ənənəsindən qalan valideyn komitələri fəaliyyət göstərir. Valideyn bir təşəbbüsü qaldırır və hər hansı bir maliyyəni toplayır, o sinifin hər hansı bir xərclərinə yönəldir və yaxud da ki, deyək ki, məktəb rəhbəri bunu təşkil edir və bu işi görürlər. Bir çox məktəblərdə buna müxtəlif adlar da qoyurlar, fond pulu, süpürüyə pulu. Bir şey, əgər bank vasitəsilə, vergi nəzarəti ilə və digər demək, dövlət orqanları nəzarəti ilə həyata keçirilmirsə, təbii ki, bunu qanun saymaq olmaz. Ekspertlər hesab edir ki, bu istiqamətdə məktəblərin konsepsiyası yanaşma dəyişməlidir. Məktəbin gündəlik həyatınla, onun hətta inkişafı ilə, uşaqların inkişafı ilə bağlı bir daxildə qərar verici bir qurum yaradılmalıdır. Bu da həm valideynlərin iştirakı mütləq olmalıdır, məktəb tərəfindən, rəhbərliyin və yaxud tərəfindən olmalıdır və hətta yuxarı sinif şagirdlərin də iştirakı ilə onlar özləri qərar verməlidirlər ki, məktəblə bağlı, məktəbin həyatı ilə bağlı. Təhsil haqqında qanunun 14-cü maddəsində göstərilir ki, təhsil müəssisələri hüquqi şəxsi onların bank hesabı ola bilər və mövcud qanunvericilik çərçivəsində inzibati və maliyyə təsərrüfat fəaliyyətini həyata keçirməkdə sərbəstdirlər. Deməli, qanun da bu mexanizmə imkan verir. Yetər ki, bəzi direktor və müəllimlər pul yığmaq adı ilə cibini yox, məktəbin inkişafını düşünsün.